Değerli izleyicilerimiz, biz bir daha sizi salamlayırıq ve verişimizin birinci saatinde qeyd elədiyimiz kimi Azərbaycanda Qida Təhlükəsizliyi Agentliyi çok maraqlı bir yoxlamalar həyata keçirir ve yoxlamaların da çok maraqlı nəticələri var. İstərdik bu haqda ilkin olarak danışaq ve sonra diğer mövzularımıza keçəcəyik. Bəli, Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdürü Mansur Piriyev bizimlə bağlantıda olmalıdır. Mansur Bey, hər vaxtınız xeyir olsun, salamlayırıq sizi. Salam, hər vaxtınız xeyir olsun. Mən də hər kimi salamlayıram. Salam. Təşəkkür edirik. Mansur bəy, ictimai yaşa obyektlərində təbii ki, pandemiya ilə bağlı müxtəlif monitorinqlər keçirilib və bu monitorinqlərin nəticələrinə dair hesabat yayımlamışsınız. İstəyərdik ki, bu barədə bizi geniş şəkildə məlumatlandırasınız. Çox təşəkkür edirəm. Bəli, həqiqətən də bu günləri mən qeyd edeyim ki, agentliyin müfəttişləri tərəfindən pandemiya dövrü tələblərlə bağlı ictimai yaşa müəssisələrində həyata keçirilən monitorinqlər gücləndirilmiş iş rejimində devam etdirilir. Hazırda deməli agentliyin müfəttişləri həm Bakı şəhəri üzrə, həm də respublikamızın müxtəlif bölgələri üzrə bu monitorinqi həyata keçirdilər. Onu da qeyd edeyim ki, əsas məqsədimiz pandemiya dövrünün tələblərinə yerlərdə, yəni ictimai yaşa müəssisələrində həm müəssisələrə çalışan əməkdaşların, həm də ki müştərilər tərəfindən əməl olunmasına, yerlərdə nəzarətin təşkil olunmasıdır və onu da qeyd edeyim ki, mütəmadi olaraq nəticələr açıqlanır, gündəlik olaraq, həftəlik və aylıq olaraq bu rəqəmlər ictimaiyyətin diqqətinə çatdırılır ki, və xüsusən burada aparılan yoxlamalar zamanı statistik təhlillər aparılır və bu təhlillər də mütəmadi olaraq media vasitəsilə işıqlandırılır ki, həmin ictimai yaşa müəssisələrinin sahibləri, çalışan əməkdaşlar nöqsanların nədən ibarətdir olduğun konkret şəkildə öyrənsinlər və bunlara gələcəkdə yol verməsinlər. Onu qeyd eləmək istəyirəm ki... Eşidirik sizi. Eşidirsinizmi? Deməli, onu qeyd eləmək istəyirəm ki, aparılan monitorinqlər bəli rəqəmləri siz az əvvəl səsləndirdiniz. Ümumiyyətlə, bildiyiniz kimi, avqust ayının itibarən, konkret desək 2020-ci il sentyabrın 5-dən itibarən xüsusi monitor qrupları tərəfindən bu yoxlamaların monitorların sayı artırıldı və bu dövr ərzində Respublika üzrə 55.316 monitor keçirilmişdir ki, həm monitorlar zamanı 3.210 nöqsan aşkarlanmışdır və bununla da bağlı qanunverici yoxlama tədbirlər görülmüşdür. Amma konkret fevral ayının 1-dən martın 7-sinə qədər olan rəqəmi mən səsləndirmək istəyirəm ki, 22.642 deməli monitor keçirilmişdir ki, burada da 1.109 nöqsan aşkarlanmış və həmin nöqsanlarla bağlı qanunverici tədbirlərinə uyğun olaraq müvafiq tədbirlər görülmüşdür. Və mən burada xüsusi bir məsələni qeyd eləmək istəyirəm ki, az əvvəl qeyd elədik, həmin monitorinqlərin nəticələri gündəlik olaraq təhlil olunur və ən çox nöqsanlar üzərində belə deyək də, baş verməməsi üçün hansı tədbirlər görülməlidir, bununla bağlı təbii ki, mütəxəssislərin iştirakı ilə da müzakirə aparılır. Və bildiyiniz kimi, bununla bağlı olaraq hər bir ictimai yaşa müəssisəsində məsul şəxslərin təyin olunması və onlarla iş sürətlənmişdir son aylarda. Və mən istərdim ilk üçlükdə olan həmin nöqsanları qeyd edeyim ki, burada ən çox qayda pozuntusu rastlanan halları, deməli maskalardan tibbi maskalardan düzgün istifadə olmamasına bağlıdır və əksər halda biz müşahidə edirik ki, ümumiyyətlə ictimai yaşa müəssisəsinin rəhbərliyi tərəfindən əməkdaşların mütəmadi qaydada maskalarla təmin olunması məsələsinə ciddi yanaşılmır. Bununla bağlı nöqsanlar hələ də var və əksəriyyət aşağı olmuş əksər nöqsanlar bununla bağlıdır. Digər məsələ isə təbii ki, biz bununla bağlı artıq bir ildən çoxdur ki, təbliğat marifəli işləri aparırıq ki, masa arası məsafə, eyni zamanda masa ətrafında oturan müştərilər arasındakı məsafə ilə bağlı. Təəssüf ki, digər iki və üçüncü yerlərdə müfadiq olaraq həmin o masaların arasında olan məsafə hallarının pozulması, eyni zamanda masa ətrafında olan müştərilərin ara məsafəsini gözlənməməsi ilə bağlıdır. Və daha sonra isə, deməli, mən qeyd eləmək istəyirəm ki, ictimai yaşa müəssisələrində təmizlik, dezinfeksiya işlərlə bağlı bu işlərin müəyyən hissəsi görülür, amma biz məsələnin tamamilə mahiyyətinlə bağlı araşdırmaları dərinləməyə aparanda baxırıq ki, burada da müəyyən dərəcədə belə deyək də məsuliyyətsiz yanaşma faktoru var. Təbii ki, bunların hər biri də əməkdaşlarımız tərəfindən tədbirlər görülür inzibati xətər məcəlləsinə uyğun olaraq və gələcəkdə bu halların baş verməməsi üçün onlara rəsmi şəkildə bildirişlər verilir.
Çox sağ olun Mansur bəy, minnətdarıq sizə ətraflı şəkildə məlumat verdiyiniz üçün. Bəli, daha çox ictimai yaşam müəssisələrində insanlar maska taxmaqdan imtina edirlər və düşünürlər ki, əgər biz qida qəbul ediriksə, içki içiriksə, yəni maskaya nə ehtiyac var, amma bir daha qeyd etməliyik ki, və əlbəttə ki, vətəndaşlarımız da bilməlidirlər ki, bütün hallarda ictimai yaşam müəssisələrində də maskadan istifadə edilməsi məcburidir. Deməli, bir daha istərdim qeyd edəyim ki, təxminən 1109 nöqsan aşkar edib akta və burada əsas nöqsanlardan biri sahibkarlıq subyektlərində, ictimai yaşam müəssisələrində işçilərin tibbi maskadan istifadə etməməsi ilə bağlı 84% və eyni zamanda 11% masa və oturacaqlar arasında məsafə ilə bağlı tələblərə riayət olunmaması. Bəli, bu haqda ətraflı şəkildə Mansur bəy də məlumat verdi və vətəndaşlarımızı, tamaşaçılarımızı belə deyim, məlumatlandırdı.